Hörmətli media nümayəndələri və hörmətli ziyarət rəsmiləri, hamınızı salamlayırıq, hamınıza da dərin minnətdarlığımızı bildiririk. Bəyaz hərəkatın bu birlik və bütövlük təşəbbüsü belə deyək, son illərin son 2 ildə Bəyaz hərəkatın öz fəaliyyət istiqaməti üzrə birlik və bütövlük Əbülfəz Rəsulzadə və Əbülfəz Elçibəy ideyaların davamçıları olaraq bir fəaliyyət sərgiləmişik siyasi və ictimai meydana bu şəkildə bu fəaliyyətlə də çıxmışıq. Bununla yanaşı, belə deyək, bizim davamlı olaraq artıq bir ildən artıqdır ki, Vahid Milli Bir Güc İttifaqının yaranmasına dair fikirlərimiz istə, sosial şəbəkədə istə, media üzərindən yayılmaqdadır. Ölkənin siyasi milli düşərgəsini bütövlükdə bütün ictimai siyasi təşkilatları, milli xətti olan, milli yolda olan və bütövlük uğrunda mübarizə aparan bütün təşkilatların ümumili bir birliyinlə nail olmaq məqsədindəyik. Və bu, düzdür, çox təsbər olsun ki, 200 metr qısa məsafəli bir yürüşümüzə nəsə bir qısqancılıq mı və yaxud da hansı bir məsələ ilə əngəl olundu. Həşt zavab olundu. Amma buna baxmayaraq, bizim rəqsət yürüş siyasi və hərəkatımızın təbliği deyil, siyasi rəqsət güdülmək deyil. Bizlər əsas önəmli olan məsələlər odur ki, bu xüsus olaraq Rəsulzadə və Elçibəy yolunda olan, Türk Azərbaycan ideyası yolunda olan, Böyük Turan yolunda, mübarizəsində, davasında olan tərəflərin, fikir adamların, ziyalıların, İctimai siyasi bütün təşkilatların ümumilli bir birliyinin əsasını qoyaq. Əbülfəz Elçibəy hər şəhs, bütün millət də bilir ki, barışçı, birlikçi, bütövçü bir Türk, böyük bir nəhər Türk lideri idi və o millətini bütöv bir görmək istəyirdi. Bu bütövlük bizə nələr verə biləcək? Bugün bizim, belə deyək, hər bir təşkilatın bir-birinə qarşı hər hansı bir fərqli düşüncələri, fərqli fikirləri ola bilər. Hətta ziddiyyətləri də ola bilər. Amma mütləq və mütləqdir ki, bu milli amalları, milli dəyərləri, xüsus olaraq vətən davasında, ideya məsələsində, ideya ətrafında ən az bir gündə və yaxud da bir-iki saatda öz birliyini nümayiş elətdirəlmirsə, onda biz hara gedəcəyik, bu milləti hara aparacaq, bu vətəni necə xilas edəcəyik, bu torpaqları necə xilas edəcəyik. Və bu amacla, bu anlamla biz bu məsələlərə bu təşəbbüsümüzü məqbul saydıq və bu təşəbbüsümüzü də çox hər tərəfdən, bütün təşkilatlardan, ölkə daxilindən, ölkə xaricindən, bütün təşkilatlardan bir dəstək gəldi. İştirak edənlərə də, etməyənlərə də dərin və çox dərin minnətdarlığımızı bildiririk. Biz əminik ki, bunun davamı olacaq. Biz əminik ki, bu birliyimizin bir təməlidir, bir addımıdır. İnşallah yaxın gələcəkdə Bəyaz Hərəkatın və belə deyək ki, digər milli qüvvələrin, xüsus olaraq milli demokratik qüvvələrin vətən üçün, millət üçün bir araya gələcəyini heç şübhəmiz yoxdur. Tam da əminik ki, bu məsələni başlatmışıq və sonlandıracaq. Tanrı hamınızdan razı olsun. Əbülfəz Elçibəyə Allah rəhmət eləsin. Əbülfəz Elçibəy yolunda olanlara bütün Elçibəy sevərlərin bayramı təbrik edir. Belə deyək, əslində
tədbirin təşəbbüsçüsü olsaq da belə, biz bunu hər kəsə də nümayiş elətdirdik ki, biz öz soy kökümüzə, bizdən deyə yaşlı vətəndaş. Mübarək olsun Azərbaycan vətəndaşı. Bayramınız mübarək olsun. Günəndən bu günə və bu gündən də sabaha bu müqəddəs məzarı ziyarət eləmişlər, eləyənlər və eləyəcəklər. Hər kəsin bayramı mübarək olsun. Bugün çox böyük bir tarix. Bugünkü gündə bu məzar önündə iştirak eləyən insanların titulundan, yaşından, siyasi mənsubiyyətindən asılı olmayaraq, cinsindən asılı olmayaraq bir adı var. Ziyarətçi, zəvvar. Başqa adı yoxdur. Ziyarətə gələn insan da bütün qaydalara əməl eləməlidir. Və bu qaydalardan da birisi çox müqəddəs olan bu məzarın kənarında məzarın sərhəddini müəyyənləşdirməkdir. Mən bunu hər dəfə deyirəm, xahiş edirəm. İndi bəziləri canlı yayınla bunu yayırsınız. Bunu bizdən əvvəl, bizdən sonra, hətta bizlə bir yerdə iştirak edənlər bu sərhədləri çox zaman pozurlar. Bu doğru deyil. Ziyarət elədiyimiz məzarın sərhəddini bilməliyik. Ziyarəti qəbul edən insanlar bunu bilməlidir. Amma nə etməli ki, mən də istəyərdim ki, bu cür danışmayım, amma məcburam ki, Azərbaycan bir imansız cəmiyyət olduğuna görə bu cür. Azərbaycanı idarə edənlərin imanı olmadığına görə biz də biraz onlarla həmvətəndaşıq, bu məmləkətin vətəndaşıyıq deyə bizə də bəzi məsələlər sirayət edir. Bu gün elə bir tarixi gündür ki, bu günü Azərbaycan türkü, Azərbaycan vətəndaşı, Azərbaycanın bütövlüyünü istəyən, Azərbaycanın sabahını, türk dünyasının bütövlüyünü istəyən, Turanı istəyən hər kəs və bizdən sonra gələn hər kəs bizdən sonra da xatırlayacaqdır. Bugün Əbülfəz Elçi bəyin dünyaya gəldiyi gündür. Elçi bəy elə bir gündə dünyaya gəldi ki, həmin gün Sovetlər Birliyində həm də iç seçki günü idi. SSR-i Ali Sovetinə birinci dəfə seçkilər keçirildi 24 iyun 1938-ci ildə. Elçi bəy elə bir ildə dünyaya gəldi ki, sanki estafeti qəbul elədi. Həmin ilk türk dünyası öz böyük bir oğlunu Atatürk'ü uğurladı. Atatürk